Salam, sizlə Nagil Rəhimovdur. Bugün yeni proyektimizə başlayırıq. Hər biriniz imtihana hazırlaşırsınızsa, yeni avtomobil sürürsünüzsə, nəsə bir suallarınız varsa, WhatsApp-la bizim nömrəyə müraciət edə bilərsiniz, səsli mesaj göndərə bilərsiniz, video göndərə bilərsiniz və yaxud şəkil göndərə bilərsiniz və siz qısa müddətdə cavabları alacaqsınız. Ən maraqlı suallar və cavablar şəbəkədə paylaşılacaq və hamıya maraqlı olacaq. Nömrəmiz 050-304-9175-dir. Gəlin, birinci dinləyicimizin mesajına qulaq asaq. Salam, Aqil müəllim. Özür sənə narahat edirəm. Deməli, bu videoda siz görə bilərsiniz, dünənləri mən bir qəza keçirdim. Mən birinci dəfədə qəza keçirirəm, ona görə biraz narahat qarşıladım, bəlkə başqaları öyrəşib. Ona görə sizdən də məsləhət almaq istədim. Burada görürsünüz, mən U döngə eləmək istəyirəm. Çıxmışam yol ayrıcına. Qarşı tərəfə qırmızı yanından sonra dönməyə çalışanda qarşı tərəf qırmızı da keçdi və biz qəza törətdik. İndi burada mən günah söhbəsi soruşmaq istəmirəm sizdən. Günah kimdədir, kimdə deyil. Mənə maraqlı olan odur ki, sadəcə olan sizdən məsləhət almaq istəyirəm ki, sizcə mən burada nə etsəydim, mən qəzanın qarşısını ala bilərdim. Mən nəyə düzgün eləmədim və gələcəkdə mən nəyə daha çox fikir verim ki, belə bir qəzanın qarşısını ala bilim və bu təkrarlanmasın. Çox sağ olun. İndi isə cavab, bu hadisə niyə olub? Deməli, bu hadisənin kökündə ehtiyatsız boksçu sindromu durur. Nədir bu? Ringdə boksçu rəqibi ilə vuruşduqda hansısa anda ehtiyat etirir, əllərini açır və zərbəyə açıq olur və rəqibi tərəfindən güclü zərbə alır. Bax, elə yollarda da ehtiyatsız olanda belə hadisələrə düşmək mümkündür. Bəs necə, belə hadisələrdən necə qaçmalı? Siz sola döndükdə, əgər sağınızda avtomobil varsa, qarşıdan da avtomobillər gəlirsə, hətta sizə yaşıl olsa belə çox ehtiyatla çıxmalısınız. Çünki qırmızıya da olsa avtomobil gələ bilər və videoda gördüyünüz kimi hadisəyə düşə bilərsiniz. Problem ondadır ki, sağınızdakı avtomobil sizi qarşıdan gələnləri yaxşı görməyə qoymur. Ona görə də siz çox ehtiyatla çıxmalısınız və çalışmalısınız ki, sağınızdakı avtomobil çıxanda ondan siper kimi istifadə edəsiniz və o çıxdıqca ona paralel çıxasınız, amma maşının burnunu həmin sağınızdakı maşından qabağa çıxartmayasınız ki, zərbə almayasınız. Dinləyicimiz bu ehtiyatı əldən verərək hadisəyə düşüb. Əlbəttə, qarşıdan gələn sürücü günahkardır, amma dinləyicimiz təmirə vaxtını itirəcək, vaxtı gedəcək, pulu gedəcək, əsəbləri gedəcək. Bu həm də sizə bir məsləhət idi ki, belə hadisələrdən özünüzü qoruyasınız. Sizin də əgər suallarınız varsa, bizə WhatsApp-la müraciət edə bilərsiniz. Diqqətinizə görə çox sağ olun.